Azərbaycan Kaspi ikinci səfərini gecsiz hesab edərək onu Bakıda qəbul etməkdən imtina edir. Bu barədə bəzi internet resursları da məlumat yayır. Qeyd edək ki, ATƏT-in fəaliyyətli olan sədrinin nümayəndəsi Aşıq Kaspi Şik Ermənistana gəlib və Ermənistan Xarici İşlər Nazirliyi rəhbəri araraq Mirzoyanla görüşüb. Maraqlıdır ki, bu adam 30 il 7 işləyib fırlandı, ancaq münaqişənin həllində bir addım da olsun irəliləyişə nail ola bilmədi. Görəsən o indi hansı üzlə yenidən səhniyə qayıtmaq istəyir? 30 il yeyib içib fırlandın, ancaq bir addım da olsun ermənilərin işğal etdikləri ərazinə geri çəkə bilmədi. Görəsən bunun nə reputasiyası var ki, yenidən mandat əldə etmək fikrinə düşüb. Politoloq Ramiyə Məmmədova başqa xəbərə bildirib ki, erməni mətbuatı xəbər yayıb ki, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Kaspi Şiklə Laçın dəhlizinin blokadasını müzakirə edib. Belə ki, Kaspi Şik Ermənistana ATƏT-in fəaliyyətdə olan sədri, Şimali Makedoniyanın Xarici İşlər Naziri Buyar Osmaninin tapşırığına əsasən Laçın dəhlizinə səfər etmək və vəziyyətlə bağlı hesaba təqdim etmək üçün gəlib. Bu yaxınlarda BMT Təhlükəsizlik Şurasında rəzil günə düşən Mirzoyan yenə də sərsəm-sərsəm danışıb. Azərbaycan ordusu 44 günlük müharibədə erməni faşizmindən sarsıdıcı zərbələr endirəndən sonra Aspişkdə başının dəstəsi ilə aradan çıxmışdı. Minski qrupunun həmsədirləri kimi o da Xankəndiyə qayıdışını çox gözlədi, amma alınmadı. Görün, Aspişk burada nə dad görübsə, buradan əl çəkmək istəmir. Biz ATƏT-in münaqişə ilə məşğul olan institutlarına öz yerlərini göstərmişik. Prezident İlham Əliyev də dəfələrlə vurğulayıb ki, Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün Minsk qrupu 28 il ərzində müvafiq mandata sahib idi. Prezident İlham Əliyev Adam Üniversitetində keçirilən Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransda suallara cavab verərkən bildirib ki, Minsk qrupunun tərkibi və daxili münasibətlər həmişə onların prioritet olub. Eyni zamanda prezident vurğulayıb ki, bizə artıq Minsk qrupu lazım deyil.